Azərbaycanın 10 milyon əhalisi var, İtaliyanın 80 milyon əhalisi var. Dövlət baxır statistikaya görür ki, elektrik enerjisinin istehlakında Azərbaycan İtaliyadan sonra ikinci yerdədir. Bu necə ola bilər? Dövlət araşdırır, görür ki, vətəndaş girir mənzilə, bu otaqda da işığı yandırır, o otaqda da işığı yandırır. Dövlət işığın, elektrik enerjisinin qiymətini qaldırır ki, ona qənaət edəsən. Azərbaycanda suyun... Yandırır ama pulunu da verir də, elə deyil ki, vermiyor. Yəni, elektrik enerjisinin qiymətini qaldırır ki, sən qənaət edəsən. Dövlət axı bu zaman vətəndaş israfçılıq edəndə elektrik enerji istehsalı artır, elektrik enerji idarəsi ziyanla işləyir. Hörmətli auditimiz məsələləri çox yaxşı bilir. Eləcə də su ilə bağlı. Suyun qiyməti həddindən artıq ucuzdur. Biz türk vətəndaşlarında Türkiyədə görürük, elə kranlar qoyurlar ki, əlivi çəkirsən, yoxdur. Türklər şokdadır, deyir. Azəri qardaşlarımız deyir, qətiyyən deyir, siz bunlara deyir, diqqət eləmirsiniz. Bu su deyir, böyük neymətdir. Bizdə gedirsən küçədə, görürsən ki, su partlayıb, 3 gündür su axır. Bu su böyük bir neymətdir. Suyun qiymətini qaldıran kimi vətəndaş başlayır onu düşünməyə. Eləcə də qazla bağlı. Qaz xəttləri var idi və s. vilaxır. Dövlət də bir təsərrüfat subyektidir. Dövlət də istəyir ki, gəlirləri xərclərindən çox olsun. Yoxsa hamısı büdcənin üstündə oturdu. Cənab Prezident bir dəfə müşavirədə qeyd etdi ki, deyir ki, filan idarə Azərenerjinin biz tikirik bütün stansiyalarını büdcədən pul alır. Yadınıza gəlir neçə il bundan qabaq. Sokar, nefti çıxartır, büdcədən pul alır. Azala biz təyyarə alırıq, veririk, azal büdcədən. Bu nədir? Sosializmdir. Bazar iqtisadiyyatında özü-özünü saxlamalıdır. Onlar hamısı təsərrüfat hesablı müəssisələrdir. Hörmətli auditimiz yaxşı bilir. Dövlət dərhal adekvat tədbirlər gördü. Hər müəssisə özü-özünü saxlasın və büdcəyə yük az düşsün.